yazın. Yani sol diyorsun da bize ne arzu ediyorsun? Size ne arzu ediyorum? Sana can sağlığı arzu ediyorum. Ama ben her bir şey istedim. Her bir şey arzu ediyorum. Ben de bu devletlerin ne istedim? Bir de ben bu şahsı maşınım değil. Hərbiyə gəlmişdim mən. Gəldim xidmətimi elədim. Mən bu maşını versin, mən çıxım gedim işimlə məşğul olum, çörəyimi qazanım. Başqa heç nə istəmirəm. Hərə bir şey arzu elədi. Hərə birinin maşını istədi. Maşını zat istəmirəm. Amma mən istəyirəm öz maşınımı versin özümə. Gedim işimlə məşğul olum. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Zahid Babayev bildirir ki, vətən müharibəsi başladığı zaman o KAMAZ yük maşını ilə birlikdə cəbhəyə yollanıb və vətən borcunu yerinə yetirib. Vətəndaş qeyd edir ki, hal-hazırda təxris olunsa da yük maşını cəbhə bölgəsində olduğu üçün çalışa bilmir. O, kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir və çalışa bilməsi üçün yük maşınının ona qaytarılmasını xahiş edir. Deyirəm bu video maksimum dərəcədə paylaşaqım ki, cənab prezidentə bu mənim səsim çatsın. Sizdən video görüntü ilə sizdən xahiş edirəm ki, bizim səsimizə səs verəsiniz. Sentyabr ayının 29-u səfərbərlik bizi çağırdı öz şəxsi kamazlarımızla. Döyüş bölgəsinə yolladı. Biz də gedib vətən olan borcumuzu yerinə yetirdik. Artıq 4 aydır xidmətimizi başa vurmuşuq, təxris olub evə gəlmişik. Amma biz döyüşlərə qatılarkən biz özümüzlə apardığımız şəxsi kamazlarımızı bizə qaytarmayıblar. Sizdən xahiş edirik bu məsələyə aydınlıq gətirəsiniz. Biz hansı təşkilata gedirik, müraciət edirik KAMAZ'a göre deyirlər ki, dövlət başçısına müraciət edin, dövlət başçısı sərəncam versin, biz de KAMAZ'ları qaytaraq. Sizden xahiş edirəm, bizim KAMAZ'ları qaytarılsın və biz çörək pulu qazanaq. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.